Gel aşağı çektirek. Gülümsün ve la... Aferin kızım. Ehsen. Yavaş yavaş. Salam əzizim. Haradasan? Dərs eləyirik. Mən getməliyəm. Qulaq as. Gör nə deyirəm. İmtahanın necə keçdi? Bağışla, uşaqlar çağırdılar. Eybi yox. Səninlə fəxr eləyirəm. Anan da fəxr eləyərdi. Ya səsli ismarış qoyun, ya da yazın. Salam əzizim. Bağışla, zənginə cavab verməmişəm. Yatmışdım. Görürəm, sən dərsə getmisən. Salam, Margo. Yenə mənəm. Notbuku niyə evdə qoymuş sanki? Margo ilə əlaqə saxlaya bilmirəm. Yəni Margonu tapa bilmirsiniz? Biz saat 9-da dərsimizi bitirdik. Axı, o demişdi, bütün gecəni dərs oxuyacaqsınız. Yox, o dəqiq saat 9-da çıxdı. Hadisə barədə məlumatı olan hər kəsdən xahiş olunur ki, qaynar xəttə və ya 911 nömrəsinə zəng vursunlar. Nə xəbər olsa, bizə bildirin, yaxşı? O nəsə qeyradı bir söz demədi ki, qəribə aparmırdı. Biz o qədər də yaxın deyilik. Siz dostsuz? Dost? Margonun dostları var idi ya yox? Axı, onu arası dəvət eləyirdilər. Hərdən dəvət eləyirdilər. Sadəcə o gəlmirdi. Təkcə nahar elədiyini görmüşəm. Dördüncü gün? Hər gün. 6 gün əvvəl 2500 dollar köçürüb. Margo sürücülük vəsiqəsini bir neçə gün qabağa alıb. Axı, niyə? Bizim bir versiyamız da var. Margo evdən qaçıb. Mən qızımı yaxşı tanıyıram. O evdən qaçmaz. Bura isə bekarçılıq üçün ən gözəl yerdir. Margonun da. Deyirdiniz ki, o evdən qaçıb. Qızın avtomobili Santa Cruz dağı yaxınlığındakı göldə tapılıb. Onu da qeyd eləyək ki, 2500 dollar nəqd pul tapılıb. Kimin ağlına gələrdi ki, yad bir adam ola bilər? Qızım yoxa çıxan gecəsi hardaydın?